Müdafiə Nazirliyi işğaldan azad olunmuş ərazilərdə dislokasiya olunan hərbi hissələrin tibb məntəqələri, eləcə də həmin ərazilərdəki hospitallarda müxtəlif tibbi ixtisaslar üzrə vakant hərbi və mülki vəzifələrdə həqiqi hərbi xidmətə və işə qəbul elan edir. Namizədlər Nazirliyin tibb baş idarəsinə və ya yaşayış yerlərinin yaxınlığında yerləşən hərbi hissələrə müraciət edə bilərlər. Qəbul tələb olunan tibbi ixtisasları üzrə həyata keçiriləcək. Nazirlikdən bildirilir ki, vətəndaşlar bazar və bayram günləri istisna olmaqla hər gün saat 9-dan 17-yə dək müraciət edə bilərlər. Məhkumluğu olan və xidmətə uyğunsuzluqla hərbi xidmətdən ehtiyata buraxılan şəxslərin isə müraciət etməməsi xahiş olunur. Tibbi təhsili olan və fiziki cəhətdən sağlam olan 35 yaşa qədər vətəndaşlarımız bu qəbul üzrə müraciət edə bilərlər. Eyni zamanda daha əvvəl silahlı qüvvələrdə həkim və felçer vəzifələrində xidmət etmiş, sonradan təxris olunmuş zabitlər və gizillər də eyni qaydada 40 yaşına qədər zabit və gizillər də eyni qaydada müraciət edə bilərlər.